Dünən problemli kreditlərin həlli ilə bağlı imzaladığım fərman 800 min insanı əhatə edir. Deyə bilərəm ki, bu fərmanın dünyada analoqu yoxdur. Bu sözləri Mədəniyyət və İncəsənət xadimlərinin bir qrupu ilə görüşündə Prezident İlham Əliyev deyib. Dövlət başçısı bildirib ki, bunu oxuyan hər bir vətəndaş görə bilər. Stat. Bu çox ciddi bir sosial təşəbbüsdür. Dövlət bir daha göstərir ki, öz vətəndaşının yanındadır. Bizim iqtisadi imkanlarımız yarandıqca ilk növbədə problemli kreditlər məsələsini həll etməyə qərar verdik və bunu bacardıq. Onu da bildirməliyəm ki, ciddi devalvasiyadan əziyyət çəkən ölkələrin sayı kifayət qədər çoxdur. Bizdən də dərin devalvasiyaya uğramış ölkələr var. Ancaq heç bir ölkədə bu dərəcə sosial yönümlü, vətəndaşın marağını güdən addım olmamışdı. Statın sonu. 200 min insanı əhatə edir və deyə bilərəm ki, bu fərmanın dünyada analoğu yoxdur. Bunu oxuyan, bunu təhlil edən hər bir vətəndaş bunu görə bilər. Bu çox ciddi bir sosial təşəbbüsdür. Dövlət bir də göstərir ki, öz vətəndaşının yanındadır. Bizim iqtisadi imkanlarımız yarandıqca ilk növbədə biz bu məsələni, problemli kreditlər məsələsini həll etməyə qərar verdik və bunu bacardıq. Onu da bildirməliyəm ki, ciddi devalvasiyadan əziyyət çəkən ölkələrin sayı kifayət qədər çoxdur. Və bizdən də dərin devalvasiyaya uğramış ölkələr vardır. Ancaq heç bir ölkədə bu dərəcədə sosial yönümlü vətəndaşın marağını güdən addım olmamışdır. Yəni, bütün bu sosial paket 2 milyondan çox, hardasa 3 milyona yaxın insanı əhatə edir və bir də bizim niyyətimizi göstərir. Digər sahələrdə islahatlar aparılır və aparılmalıdır.